Salam değerli izleyiciler, her vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 4 mərtəbəli binada belə bir mənzilimiz satışa çıxıb. Hal-hazırda mənzilin dəhlizini göstərmişsən. Dəhlizdən sağda belə bir sanatlar qovşağı yerləşir. Buraya bir sanatlar qovşağıdır. İki otaqlı mənzildir. Bura qonaq otağıdır. Kombi xəttləri çəkilir. Ev yaşayarkən tam hazır vəziyyətdədir. İki otaqlıdır. Qazı var, suyu var, işığı var. Qiyməti 40.000 manatdır. Burada yerləşir evin mətbəxi. Bölmərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Xırdalanda mərkəzi yerdə yerləşir. Gördüyünüz kimi tam təminlidir. Qazın sayğası da qoyulub. Yaşayışı tam hazır vəziyyətdədir. Burada yerləşir evin ikinci otağı. Əli 3 kvadratdır ümumilikdə. Satışda başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.